Sağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyi buraxılıb. Bundan bağlı icmanın ictimaiyyətə ünvanlanan müraciətində bildirilir ki, 2006-cı ildə qeydə alınmış ictimai birliyin fəaliyyət dövründə Ermənistanın işğal nəticəsində Azərbaycanlı məcburi köçkünlərinin pozulmuş hüquqlarının bərpasına diqqət çəkib. Nəhayət, ötən il 44 günlük vətən müharibəsi dövründə Qarabağımız işğaldan azad edildi. Milyonlarla insanın 30 illik vətən həsrətininə son qoyuldu. Nə Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi mövcud deildir, nə status yoxdur, nə də ki Azərbaycanlı və erməni icmaları deyilən e, məfhumlar, möfhumlar artıq e, öz aktuallığını itirmişdir. Odur ki Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması ictimai birliyi təşkilatın buraxılmasına qərar verib. Əvəzində Qarabağa dönüş adlı yeni ictimai birlik yaradılıb. Təşkilatın bundan sonrakı fəaliyyəti tarixi vəzəli və torpaqlarımıza böyük qayıdışın uğurla başa çatdırılmasına, Qarabağımızın dirçəldilməsi ilə yönədləcək. Birliyə sədri isə millət vəkili Tural Gəncəliyev edəcək. Yılmaz Məmmədli, Xeyal Talıbov, Elşad Mətləboğlu, Bakutev və